Verilişin sponsorları: Ruski Vkus, Af Yaşayış Kompleksi, Qızıl Quyu Limonadları, Libro Toyuqları. Bu da bizim doğma Bakıdan 437 km aralıqda yerləşən Füzuli. İnanmayacaqsınız, amma qəhrəmanlarımız Şəmi və Şöşü buralara da gəlib çıxdılar. Çünki pul olan yerdə bu mehriban xala uşaqlar da olmalıdır. Bunun yaşına bax, bunun gördüyü əməllərə bax. Ay Şöşü, bu lato, mato, bunlar hamısı boş şeylərdir. Dur, gedək, yığış, gedək o şeydən Səməd Səmədovdan o Sələmin pulunu alaq. Bu neçə bax? Diyan, Şəmi, Diyan, bir dənə gençimiz qalıb cekpota. 9-da çıxsa cekpotu patlatmış. Hara çıxır, harada səndə o bəxt? Tüm olanımızı, qalanımızı aparır, verir latoya. Lato, lato. Hani, bax, hani. Diyan, buna bax, elə bir yas verir. 3-7-40 Hörmətli Mavi Ekran hesabında yerləşən tamaşaçılarımız, jackpotun udulmasına bir gediş qalıb. Nömrə 9. Xət yuxarı. Patlatmışıq səni, jackpot. Jackpotu patlatmışıq səni. Üzr istəyirik. 9 yox. Nömrə 6. Xət aşağıdadır. Sənin mən Nədir, söylədən, o yazığın günahı nədir, söylürsən sən onu? Belə... İndi çaşıblar da, çaşıblar. Xətli düzgün görmüyüklər, altını 9 oxuyub, 9-unu 6 oxuyub. 2 saatdir burada yazıram. Ben nə deyirəm, deyirəm, haqqıdır sən dövbək. Buti, buti, zakuratme povuti. Buti, buti, zakuratme... Alo. Gəl, Şöşü dön, Şəmin, nədir? Hədi başı qarışıb burada şey latoya giz-giz orada xətt deyir orada, nə bilim 47, 35, 69. Sən Allah. Doğru deyirsən. Bu cək qoda aqsaqqalıdır, bəyə xəbərim bu. Yaxşı. Hədi məz eləmirsən mənlə. Bizim aqsaqqalıdır. Boy, nə yaxşı, harada dəyə o? Bu Füzulidə nə inir bu aqsaqqalı, nə fərq edir? Yaxşı. Narahat olma, gedib təbrik eləyəcəyik onu. Narahat olma. Bizim bu qoca çoxdan uduq cekpotu. Bayaqki cekpotu sən elə bilsən kim uduq? Bilsən mi? 47 mini kim aparır? Bey aqsaqqalımız, bizim aqsaqqal. Gedək, dur. Mən o aqsaqqalı təbrik eləyəcəm. Dur. Nədər təbrik eləyəcəksən? Gedək, əlimiz aşağıdır. Gedək, həm aqsaqqalı təbrik eləyəcəm. Yaxşı, dur. Ay, şöşü, aqsaqqal deyə o. Yaxşı, ki, aqsaqqal uduq. Yoxsa nə hamdalanmışdır. Şoşu, Şəmi. Baxan adamın ləzzət edir. Şoşu, Şəmi. Ayda yol sürdüm, yorulmadım. Bu nədir? Şöşü. Buradan Füzuliyə bütün yorulmuş. Sağ ol be. Belim tutub. Eşdirsən mi? Şəhərə gedən kimi yadıma sal. Bu qamışlıqda plafaktoriyada tanışlarım var, dostlarım var. Bunun amortizatorlarını göstər. Bunlarda elektronludur, mən bilirəm de. Bunlarda problemlər olur 100 mindən sonra. Apar bunun amortizatorlarını göstər. Çünki bütün yol... bu nə ağrılar... Elə deyirsən ki, elə bil sən yol sürübsən. Bütün yol boyu yatıbsan da. Gözümdən yüz dökülür, ben ölürəm. Kim yatıb, Sən! Kim yatıb, bütün yol boyu sən qoruldamısan. Şöşü, dur. Sən dünyadan xəbərin yoxdur, deyəsən. Nədən düşsən? Hələ yolda Ağcabədin girişində bir dənə inəyi vurdun, şürkütənədən tulladın göyə. Nədən düşsən? Hava qaç. Bunun xəbərin yoxdur sən. O cür tappa tarafdan sən oyanmayıbsan sən, Şöşü. Day, sənə sözüm yoxdur. Gördüm ki, indi biraz yorğunsan, biraz yuxun zadın gəlir, sənə oyandırmadım. Düşdüm aşağı. İnəyin yəsindən aqsaqqal kişiydi. Biraz pişinmişim, biraz şirin dilmə saldım. Üzrxahlıq elədim ki, dedim aqsaqqal olan işdi, filan beş məkan. Bir qabaq buferinin pulunu götürdüm. Bir də biraz kraska işləri var idi qabaqda. Dedim, bunda sənin inəyin eləyib. Onda pulum bir... Oğul sənə, pul qazanmaq lazımdır, hər şeydən pul tutmaq lazımdır. Hər şey bir qıraq, işdirsən, mən həqiqətən yorulmuşam, yuxu gözümdən tökülür. Yo, yol getməliyik, biz yol getməliyik. Yol gedək, dana, bir gözümüzün alasını alaq gedək. Burada atildən zaddan nə varsa, bir 5-10 dəqiqə yataq, sonra yollanaq da. Sən Şəminin xalası oğlu deyilsin elə bir. Sən bu bədxəcdikdə kimi oxşamsan, ay Şöşü. Sən niyə at elə gedib əlavə pul verirsən, ödüyürsən? Başında yorğanımız da var, döşəyimiz də var. Mücahamat düzdür, görəcək telefonunuzu da çəkib edəcəklər, amma niçə qo. Götürürsən. Bəh! Hal aldı sən. Davay.
Saatı geri çəkirlər axı, saatı geri çəkirlər. Elə gəldim saatı geri çəkmədən, gəldim saatı geri çəkmədən. O gecə, nə saatı geri çəkməyinə, nə danışırsan sən? Bu saat yatıb, yatıb. Hə, yatıb, yatıb. Hə, bana deyin də, mən də deyirəm bu xorultu səsi hardan gəlir. Yəni ki, işləmir, işləmir. Hə, işləmir, saat işləmir. Eşitirsən, şöyür. Bu, sən tanışın zadın yoxdur bu saat bir işə zarar düzəldək, bu avara qalıb burada işləmək. Sən başını tanışın, gör, iş görmək üçün kimi danışmışsan, kimi danışmışsan? Eşdirsən, bu saatı o vaxtı mənim ad günüm olanda mənə hədiyə eləmişdilər. Elə yerimiz yox idi, gəlib saxlamağa yerimiz yox idi. Burada qonumlar, dostlar çoxdur, Füzulidə qonumlar, dostlar çoxdur. Elə gətdik saatı qoyduq, o vaxtdan qalıb. Ay, fəlakət, bir qulaq asdın, bu saat elə belə qoyuluq ki, bu şəhərin gözəlliyi üçündür, buranın gözəlliyi. Mən qoymuşam, nənə ki, deyirəm, mən gətirib qoymuşam. Sənə aidiyyəti yoxdur bu saatı. Saatımı hədiyə eləyiblər, nətər mi aidiyyəti? Bizim işimiz var, plan qurmalıyıq. Gəlmişik, səni də götürək, bir adam kimi, talpa kimi çox görsənəsən. Gəl bizlə gedək, aqsaqqal lotereyada puludufdur. Gedib onun məsələsini həll eləmək lazımdır. Gəl, azam. Eşdirsən, maşında yer yoxdur, elə saat da qoyum götürək. Hədi, gəl azam. Saqqaldan həmin o bileti götürək, qoyaq özümüzə. Olar. Eşsən, bu qardaş tanımadım, mən bu qardaş tanımadım. Tupoy, mənədir, Şöşü. Şöşü tanıdım, Eşdirsən, Şəmi, eşdirsən. Mən belə başa düşdüm ki, sən bu axsaqqala qarşı özü axırıncı yola qoymaq istəyirsən. Özə sana bir söz deyim, Bir qalusluqdur, bir də axırıncı yoldur. Şəmiyə çox yaraşır. Sən şəhəsindən çapalaq qoyacam, qulaqlarım diskələrək. Sən adamı infarkt eləyərsən, fəlakət. Çərr edərsən, sən adamı. Niyə eləmirəm? Qardaş da ölür, dost da ölür. Mən infarkt eləmir, bu infarkt eləməsin. Kim eləsin, mən kim eləsin? Şöşü, bundan biz niyə görüşdüyüm? Bundan sən... Çay göndər gəlsin, dələ çay nə oldu? Bu da var. Eşdirsən mi? Aycan. Səndə olurdu maraqlı ideyalardan, zatdan, təkliflərdən bir ver də irəli sür ki, ay Şöşü, ay Şəmi, ay fəlakət, nağayraq, rətər eləyək. Eşdirsən Şəmi? Ağlıma qəşəng ideyə girdi. Deyirəm, bu tupoya qulaq asınca. Gedək axşam, sən dur qırağa. Gedirik axşam ikimiz də canavar kimi tullanırıq, giririk axsaqqalın evinə. Balışla axsaqqalı boğuram, öldürürəm. Ondan sonra xalat geyindiririk, otuzdururuq televizorun qabağına. Qabağına iki palasa un tökürük, bir-iki dənə də yüzlük dollar qoyuruq. Güya axsaqqal sevincindən, narkotikadan, zatdan yif dozası çox olub, ölüb. Nətərdir? Sən gitsən başın xaraqdır, nədir? Bu Amerikan sükunları az baxdı, ay Şöşü. Mən deyirəm ki, nəsə başqa bir şey, belə kreativ bir şey olsun. Misal üçün... Nə? Sən deyirəm. Deyəcəm, indi ola bilsin, mən bu təklifimi biraz başqa cür qarşıla. Amma bax, geyinirik qəşəng əynimizə, arvat paltarlarını. Diyan da diyan, pariklər qoyuruq. Nə qayırırsan, ay Şöşü, oturmayaq sənlə. Geyinirik qəşəng pariklərimizi, zadımızı. Hamısını takırıq, 3 dənə, 4 dənə viski, 5-6 dənə araq, giririk axsaqqalın evinə, diskoteka, parti, bunu içizdiririk, hop, lotereyan götürürük qasını. Sən işsən, başın xaraqdır, Şəmi, nə oldu əsən?
Yox, ay şoşu, ay. Ay, nə danışırsan, ay? Bizim bıxımız var, saxlarımız var. Üçümüzün arasında olan söhbətdir, üçümüzün arasında qalacaq. Eşdirsən, o arvat paltar giymək lazımdır, hə, arvat paltar. Onda, eşdən. Şəmi, o mənim paltarı veterini olsun, veterini. Bir də onun beli açıq olsun, dərə beli açıq olsun. Yaxşıdır, ona hələ baxacaq. Yoxsa geyinə döyüləm, ha, bayıqdan deyirəm. Siz nə tər adamsınız, hə? Sizin iç yüzünüz indi bilmə. Tüm sənin sifatına, hə, şöşü. Arvat paltarı geyinmək istəyirsən, hə? Düz yerdə tamısan, ağzından gələn tamısan. Səni yoxluyurdum mənə, hə? Mən başlayanda dedim, bak, çox lazımdır. Eşdirsən, Şəmi. O bayaq dedim, hep beli açıq olsun, bayaq. O zarafat edirdim, onun belini bağlayarsan, veterini. Mənim maraqlı bir ideyalarım var, gəlin gedək, onu həyata keçirək, vəssalam. O bileti biz götürməliyik, o 47 min ona qismət olmayacaq. Kim deyir ki, olacaq, ölməmiş ki. Yo, dur. 9 özdə mən tapmışdım, yalandan hardan... Dur, çayın pulunu verək, hala gəl. Mən verim, tamam. Kim verəm, sən deyək, kim işləyək. Verin, gəl. Apar oradan əmiyə, hara getdim. Hay, sən. Görək, yenə başı beyni duman, belə yaşayır hər zaman. Yenə başı beyni duman, belə yaşayır hər zaman. Canay, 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 can, cavanlıq əla şeydir, cavanlıq əla şeydir. Burdan Surqut'a, Yekaterinburg'a salamlarımı göndereyim. Asker yoldaşı, bana SMS gönderin. Bana destek olun. İşten ağza gelen adas SMS nedir? SMS nedir? Lataryaya! Lataryaya! Sen gör necə xoşbəxt adamsan ki. Ay aqsaqqal, sen lataryanın cekbotunu patlatmışsan. Bəli, bəli, sen başka aləmsən. Mən inandırım səni, sevincimdən nətər deyimi ağlayır, sevincimdən televizoru uzaqlayır. Oturmuşuq Şəmi ilə otaqda, birdən eşidəndə ki, axsaqqal lateriya cekbotuddur. Sevindiniz? Gör sənin üçün muskatlar gətirmiş. Vay, biz üç! Axsaqqal, mən sənin yerinə olsaydım, bax, indidən özümə bir dənə qəşək belə fulun pulu bir dənə qəbir daşı, bir dənə qəbirsanlıqda gedirəm özümə yer götürürəm. Onsuz da bir əyəqin cordadır, bir əyəqin burcadır. Bu insana böyləsin. Sən öləndən sonra kim gələcək qəbirinin üstünə ki, bu aqsaqqal öldü. Pulun var, zadın var. Bir dənə alırsan qəşən yer, üzü panorama dənizə. Bakıca bir sən daha, indidən apar özünü at kamazın altına öl. Gül sən sən, başın qaraq tutun, nə kamazın, hara ölürəm ben. Gizlə bu, gəl mənə təbrik elə, mənə deyir, öl, qəbirdaşım. Yaxşı xoş söz denən, bir denən, sənə sevinirik, neyini
diri, git ədi, kes o yana. Git, git, burada gətirmişsiniz. İstədiyimdən deyirəm. Yox, yox. İstədiyimdən deyirəm. Mən sizi çox istəyirəm. Sağ olun, siz mənə ən yaxın adamsınızdır, başımı oynatırsınız. Hiç hərəkətlər edirsiniz, o heç, o öz yerində. Amma sizi çox istəyirəm. Çox sağ olun, sağ olun. Mən dızır kirəşdim bu pulu odanda ki, özümə maya qoyacam da. Nəm, gedim saç əkdirim, qaraldım, bığımı İbrahim Tatlısasının bığından verir. Belə fikirlərim var, nəm? Aycın Kazımova kimi üzümü da... O, yox, başqa şey. Belə şeylər fikirləşirdim də. Kəs o yana da mənim nervimdən oynama. Əsəbləşmə, əsəbləşmə, git cənnəm olayma. Gidirəm. Git cənnəm olayma, çox cənnəm olayma. Kirəşirdim indi, fıldır da qoca yaşımda qazanmışam. Can, can, aqsaqqal. Amma siz məni çox istəyirsiniz. Aqsaqqal, can. Siz durub Füzuliyə gəlmişsiniz mənə görə. Sizə halaldır. Aqsaqqal, biz hər adama görə belə şeylər eləmirik. Hər şöşü dedi ki, ay aqsaqqalın yanına əli boş getməkdə bir muzikantlar zatlar götürə bir toy bayramı. Siz də sağ olun, çox sağ olun. Mən bax bu hərəkətinizə görə sizə bir jest eləmək istəyirəm. Biz qıraq deyirik. Hə. Bir dəqiqə çayır. Sən bax. Bax, sən bax, sən bax. Baya, saqqal! Daya, daya, daya. Bu lotareya biletini istəyirəm, verim sizə. Bu uduşludur. Özüm şəxsən bunu yazıb, udmuşam. Nə danışdın? Saqqal, bu 47 min burdadır mı? Sən... Bəli. Aya, bu jackpot burdadır mı? O mübarək. Bunu get, pulun yarısını sən götür, yarısını da mənə gəl. Az əlimlə yazmışsan. Buyurun, bu sağ əlimlə. Öpürəm. Sağ, arada sol əlimlə. Bak, sağ ol. Eşlisən, eşlisən. Deyirəm, biz o boyda plan qurduq da, bunun başını oynasaq da, bunun başını oynasaq. Bu sən demə tüp oymuşdu, hə? Bu sən demə tüp oymuş, öz götürüm bunun yarısını verdi bizə, kim versə? Biz o boyda plan qurmuşuq, bunun başını oynasaq. Hə, yenə mənə plan qurmuşuq. Yox, aqsaqqal, bağışda o yerin kəsib çıxardaram, bağış oynayın. Hə, bilirsin belə, baş enliklər. O başı çatmır. Gəlmişsiniz nağara ilə, zırna ilə, mənim başımı allatmağa. Çıxar, çıxar, Ay can, ay can. Ay gözəl insan. Can, can. Ay bizim qohum. Düzdür, düzdür. Bunun adı Qızılquyudur deyim, bunun içində qızıl axtarmaq lazım deyil, tupoy. Hə, doğrudan. Eşlər, şöşü, dedim dəqiq olsun da, nə? Bir də görürsən satarıq eləyərik, o qədər tupoy adam var, zəng vurub deyər ki, Qızılquyu almışdım bunun içindəki qızıl hanı. Ola bilər, nə? Sənlə başqa heç kim o sualı verməz, tupoy biri tupoy. Get içində məşğul, get. Olmaz, əyilə. Get orada tutum kararı yiyin. Sponsor, Qızılquyu limonatları. Hələ bax, hələ
təbrik ki, səhnədir, 2500, 3000 adam sizə baxır. Baxın ora, hamısı da baxır. Təklif, təqdim çıxırsan. Ya! O yerində. Alqışlar onlar. Azər! Dərd! Bas siz istəmirsiniz baxıram ama. Bütün Facebook, bütün internet, bütün saytda sizdən yazsın, hə? Bax, sən istəmirsən, sənin burnun bir dənə ağrıyanda, qrip olanda. Hamı səndən danışsın, istəmirsən. Bəs budur da, bəs öylənin də, bəs budur da. Getdik. A! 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 Biritin yuxarı, biritin. A! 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 Azar, dərd, ara, mən öldüm, ara, mən öldüm, ara. Bunu aç, öyrənmirsiniz, gedin başqa işlə məşq olun. Yoğurtun, burun, baş gözün, içəri gülün. İçəridə mənim sən, Şirin Slatki Zulov, o mənə. Hə, Slatki, sən burada nə qaysın, hə? Ana ölürəm da, deyirəm, ana bu gələcəkləri olsun da, bir parça o yan bu yan pul qazansın da. Ben bunlara başa salamıram ki, içəridə mənə nələr deyirlər. Atla ara, cürbə cür, Şirin Slatki Zulov. Bu Zulov gəlir bunlara bir dənə dərs keçirir. Qarmışam uşaqlar, uşaqlar. Hə, sən kimsən axı, sən gəlib uşaqları burada dərs keçirsən, müəllimliyi eləyirsən, bu gücdür, hə? Nə halal puldur da mənim. Məndə o vaxtdan var idi. Qalıb da neyiniyim, zillər, zəngürlər. Şirin, eşdirsən, yığışdır bu söhbəti, səndən işimiz var. Pul var, gəl. Yox, yox, Şamil, şoşuyum, mən qatmayın, qurban sənə, mən gücdən balayla gəlmişəm, halallıq. Sənə pul deriyə, pul, pul təqiq edir. Yox, gəl, gəl, eləməyin, qurban olun, məni yoldan çıxar. Uşaqların yanında deyən bir ihkə mənim düşürəm. Buna bak, yine şeytan gəlib məni yoldan çıxardı, sən can bədə şey eləməyin. Nə işdir, yine nə işdir? Pul işdir, heçsat eləmirsən, amma pul qazanırsan, gəl. Dava, durun, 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 dava, bir, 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 dava. Sən o işlərindən əl çək, hamısının üstündə bir dənə kreş çək, gəl bizə qoşul, bizə məlli pul qazandı, hə? Haçandan sən musiqi müəllim olmuşsan, hə? Biri qolun qoxalıyır, biri sən tanıyırıq, hə? Əndi, yoldu da, əndi. Anam ora yol açıram, geçsin, biri bax, söyləyini qazan. Bax, atam, mənə baş saldınız. Dünüz necə lazımdır, axsaqqal? Burad, mən axsaqqaldan lateriyam. Biletini götürürəm. Bunu buraxın mənə. Şəmi, onsuz da mən qaşınıram, ey, Burad. Mən bayırda diyana bilmirəm. Başa şükür. Oldu da, ha? Bu azadlıq mənim üçün deyil. Mənim üçün deyil, atam. Bu da əsbətim var. Mənim üçün deyil. Mən ki, içəridir. Yatdım, 10 il çıxım, 5 il təzdən girim. Nə haqsam edeyim, təzdən girim. Başa şükür. Buna, budur, budur. Məni içəridir, sən kimlər gözləyir? Kim? Gözləyir, Ana dostu ama, ne bileyim ana, plasmas nami. Yaxşı. Cübdə məzahi. Quş röyşən, bin dənə quş. Mən qaşınıram. Yaxşı, bunları bildiyi, bunları bildiyi. Sən gəl onda belə elə də. Bəlkə sən deyirəm, göyə işıq pulu yığansan, qulaq as mənə. Göyə işıq pulu yığansan, girimsən axsaqqalın evinə. İşıq pulu, işıq pulu, hay hoy, dank bıçaq çıxdı, davay ə. Loteriyan biletini ver görüm, biraz hədə qorxu gəlirsən, biraz onu qorxudur, onu qorxacaq şeydir. Biraz qorxudursan, eləyirsən, ondan sonra bileti verirsən mənə, daha sonra isə səni polis tutsa, eləsə, uca hər bazar günü sənin peridaçan narahat olur. Yox, siz mən dolamız. Mən gizəm, mən uzun qılağam, ara ayıbdır, ara Şirin deyə bir. Şirin girdi səçəri, bıçağı çıxardıb, hədə qorxu nədə ola? Şirin yotmalıdır, Şirin qan tökməlidir, başa şuna, o bıçaq çıxdısa, bıçaq çıxdı, ota bıçaq çıxmadı. Bu bıçaq yeməli girməlidir, ya ola, ara ayıbdır, ara. Bu əməlli başlı kişiləsin ki, halaldır Şirin sənə. Görürəm ki, sən yuxun gəlir, sən girib içəridə yatmaq istəyirsən, Şirin. Ona görə də qadan Bir, iki aqsaqqalın bağırsağını çıxardırsan, tökürsən çölə. O latareya biletini götürürsən, gətirirsən, şəməminlə, şöşəminlə verirsən, özündə girirsən çəri yatmağa. Biz də gedirik, ursətə dincəyəm. Dəyməz, atas, dəyməz, dəyməz. Şirin durub bir nəfərə görə içəri gecəyə nə var, 15-20 yatacaq. Şirin söhb, ala, talıba Şirin mənə deyilər, Şirin söhbəti getdi atam. Bıçaq çıxdı, bir 10 nəfəri yotmaqladı. Başa şüdür, yox, Murad, mən Bir nəfə qədər Şirin getirir. Hədi, yaxşı, onda nətər eləyək, nə qayraq? Bu bilet gəlməlidir, hə, bu 47 min hansı axsaqqala qismət olmamalıdır. Bacar, düzəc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 ə
bayaqdan belə yortaram, belə yortaram. Ay Şəmbi, işləsən. Bunun ağlına mən ideyə gəlmişəm. Ay köşü, yavaş, yavaş. Yavaş. Yavaş.
acıb deyə, çörək yemiş yalayı. Nətər də idi, elə idi ağlı var. Bunu bayaqdan da elə də, bunu da döyük ki, icəyə gəlsin də. Başım dumanlıdır. Bir dənə icəyə gəl bağlıma. Nə? Məncə bu tutucu. Qırdığın. Nə? Gəlin bura. Gəl bura. Ay, Şirin. Ay, Sənə də öyləm, eşitsən? Sən dəqiq eşitsən? O eşitsən məni, o şey söhbət vardı, o düz söhbətdir ki, o sən bilmirsən ki, o Zəfəran nədir, o düz söhbətdir. Sən hardan biləsən o Zəfəran nədir, heç mən də bilmirəm, heç mən də bilmirəm. Sən canı eşitsən? Salmadan eşitsənliyində söz soruşsun, eşitsən, eşitsən. Sən axsaqqalın otunu. Ye, sənə yenə ot gətirəcəm. Sən yaxşı atsan. Axsaqqal. Vay, bizim əmimiz, babamız, dayımız. Keç ayına. Axsaqqalımız. Nə gəlmişsiniz elə axsaqqalımız? Pul iyi görmüşsünüz, nə pul? Axsaqqalımız. Haradaydın ha? Neçə vaxtı haradaydınız? Axsaqqal, nə edirəm sənin pulunu? Mən nə edirəm sən? Bilirəm də o lotereya söhbətinə qayıtmışdır. Nə edirəm? Bax sənin 47 min manatını nə edirəm? Mənim nə işimə qalıb? Şəminin Bakıda 10 dənə obyekti var, Yığıb yığışdıra bilmirik arenda pulunu. Heç yadından çıxır ki, belə obyektlərimiz. Mən nə edirəm sənin pulunu? Ona görə gəlmişik ki, bu kənddə, eldə, obada hamı bilir ki, sən lotereya udmusan. Sənin əlində o 47 min pul var. Səni istəməyənlər, sən nə qədərdir burada? Ona görə gəl. Məni istəməyənlərin biri sən, biri bu, biri də bu. Belə də bunu bilmirəm də. Məni qəsma. Ayıb olar, nə danışırsan? Biz səni çox istəyirik. Eşlisən, Cicdə gəldi. Salam öyle ki, axsaqqal hansıdır burada? Geç oğlan sənə, Davaniyə, bayaq eşşəklə söhbət edirəm orada, səndən yaxşı olmasın, eşşəklə söhbət edirəm. Mənə deyir ki, xəbərim var, axsaqqal lotereyada puludur. Də yekə kişisən, axsaqqal, o boyda puludmusan lotereyada. Niyə gətirib maşirinlik vermirsən, niyə gətirib maşirinlik? Yaxşı, dayaq, hallaca. Bunların arasında, bu cizlərin, başdan xaraflarının arasında bir dənə yaxşı oğlan varsa, o da sənsən. Ona görə sənə şirinlik verəcəm. Sağ ol. Allah, bax, $100, get xəcdə. Allah. Bu puydur, bu cizdir, bunun ağlı çatmır ki. Buna deyirəm, mənə şirinlik ver, çıxardıb mənə $100. Mən sadə edim, mənə puydur. Şirinlik ver, bir şirinliyyat ver, patlama ver, şəkər bura ver, şirin şey ver. Bu nədir mənə verirsən, cizsən, sənin ağlı çatmır. Cizsən sən, buna 1000 dənə şirinlik almaq. Yer gedə ağlı çatmır sən, cizsən. Mən buna deyirəm, mənə şey pul ver. Mənə deyəsən. Nə olursa, nə olursa. Burada tuvalet hardadır. Həyatı gücdən təbzləmişəm. Əziyyət sən. Sənə lapatqa əlbə afasdır. Lazımdır. Ay, axsaqqal, can, sən bizim axsaqqalımızsan. Sən başqa aləmsən. Sən ürəksən, ürək.
onun pisiyah var, yaxşısı var. Ha. Ondan sonra səni bir 3 nəfər istəyirsə, bir 10 nəfər də istəmir. Başa düşürsən? Yəni belə xasiyyətin var. İstəməyənlər sizsiz. Mən istəməyənlər istəməsək burada nə xeyir? Ağsaqqal. Yəni demək istəyirəm ki, ha, birdən gecə vaxtı gələnlər yatdığın yerdə bıçağı yortarlar, bağırsaqlarını tökərlər yerə, o pulu götürüb qaçarlar və ona görə gəlmişik ki, biz sənin yanında olaq. Mənə kimsə nəsə eləsə, elə siz eləyəcəksiniz. Mənə başqa heç kimdən ziyan gəlməyib, iki dənə bax siz varsa, saçlarınızı darıyırsınız, kostümü geyin, elə bilirsiniz, yaxşı adamlar. Maşinliksiz. Hamınız maşinliksiz. Rədd olun. İşte sən babşı bilirsən nə var. Yekə kişi sənə gəlmişik, sənə biz dayı oğlu, xalı oğlu kömək eləyəsən, bizi qovluyursan. Cəhənnəm ol, bu evin bu da sən. Gəl əşəm. Yaşirin. Rahatlaşım ala, bu neydi ala? Heç olmasa suyu vurdun ha. Ana hə. Aksakal. Dipsu. Gel yoruda. Aksakal, sən ki sən də biz ki biz də. Bekdi bekdi, bilmirik biz səni dindirmirik. Aksakal. Eşşək boydan gədədi. Eşti, bekdi. Gətirirəm, indi otu gətirirəm. Deməli, əziz dostlar, doğma insanlar, mənim canlarım, mənim ürəklərim. Siz o qədər gözəl iş görmüsünüz, o qədər təmiz iş gördünüz ki, mən nə bilim, mən məhtəl qaldım ki, mən sən demək fəlakəti bu günə kimi tanımamışam. Mən işləm, mən özüm özümə ilə tanımam, sən bəli deyəm. Olur sən ilə. Bu aqsaqqaldan o lotariyanı uğurradıq. Biz ki, o boyda iş gördük. O Amerikan kinolarda gelir, banzat yarıları, o makinasiyada deyirlər. Siz onların yanında bilirsiniz nəsiz, Şirin. Şeşe qrup var, şeşe qrup var. Sən heç də, sən bandan başını yandın. Ona görə də, deməli, əziz mənim qohumlarım, mənim qohumlarım. Ortada 47 min, nə bilim, 463 manat, nə qədim səsə qəpik, o cür qəpiklər bizi maraqlandırmır. Xırdaçılıq eləmək. Xırda şeylər bizi maraqlandırmır. 47 min pul var. Bəli. Deməli, 47 mində biz nə qayırmalıyıq? Qardaş kimi bölürük 4 yerə. Yəni, hər adama nə qədər bilirsə, mən onu bu dəqiqə haqq hesabını eləyəcəm. Bəli. Amma bir şey var, bizim getməyimiz, gəlməyimiz, yolda müəyyən xərclərimiz olub. Rasxod bilirsən də nədir? Yox, mən üstündə bilmirəm. Yəni ki, xərclərimiz olub, yüngülvari xərclərimiz olub. Onun şoşu müəllim zəhmət olmasa buyursun. Baş üstə. Baş üstə. Deməli, Şən müəllim, bax, yolda bizim benzinə gedibdi 1632 manat. Bu benzinə gedibdi, maşını. Plus 200 manat da benzin asosa getdi. Onu, hə, bax, onu yaxşı yadıma saldım. Plus 200 manat. Bu da elədi 1832 manat. Ondan sonra yolda bizim yeyib xırda yüngülvarı oturduq elə özümüz yeyib içməyimizə 3414 manat da yeyib içməyimizə getdi. 3414 manat. Ondan sonra biz orada pomidor yumurta yemədik. 3400 nədir la? 4 nəfər adam çörək yemiş. Xalam oğlu da mənim 5 barmağım kimi. Ürəyi açıq şeydir. Pulu oldu cibində, paylayır bütün ofisantlar. İndi yəqin orada sayıboy verir. Heç yemə yiyəndə belə demirdin, sən? Povarın cibində indi pul var. Poysan, yalan deyəcək, o boyda. Qoy hesaflayaq da, deyəm. Qoy hesaflayaq. Ondan sonra o əməliyyatı işə keçirmək üçün maşını sürətli sürməliydim. Haradasa 12-13 radara düşmüşdüm. 4506 manat da bizim radara düşmüşdüm. Yolunda gələndə sənə dedim ki, şöşü, yavaş sür, yavaş sür. Onsuz da lotariya bizim əlimizdədir. Hara tələsirdin, baxsan. Baxma da, iz toz qalmasın, məcburam da bəlik sürmək. Ora əlavə elə, biz gələndən sonra banka da getdik. Hə, bank yatdı, bank. Kreditində ödədik. Bu da bank. Kreditində ödədik, nə qədər eləyir o? Bu da eləyir 300 manat, aya vuranda bütün krediti bağladıq. Hə, bağladıq da, maşını 350 manat. Yox, yox, 32 mində biz o krediti, maşının pulunu tam ödədik. Şəyə girəndə, banka girəndə da ay bay pul ödəndir ya. Biz girən kimi maşının bütün hamısının pulunu ödəyirik ki, krediti bağlayırıq da, elə deyirik. Amma mən qorxuram, axırda mənim suborcum var. Bu dəqiq, görürsən, haqqısın. Görürsən. Qoysan ağzına gələn danışırsan, bunun hamısı Rasxodda, bu boyda gədə yalan deyir, yalan deyir. Yolda biz gələndə mənim yadımdadır da, o yolda bizim Rasxod, nə idi o söz, nə idi? Xərclərimiz var idi. Xərclərimiz var idi. Hə, orada deməli gələndə 40 qəpik qazlı suya verdi, 40 qəpik qazlı suya verdi, elə oldu da, hə, elə deyirsiniz. 40 qəpik qazlı suya verdi, sonra mən bir 3-4 dəfə paritə getdim, hamısı 20 qəpikdən paritə getdim. Sonra şöşə özünə kasqım şalvar daqa gələmişdir. Ha, deyil, deyil, da görürsən. Bu gələcəyi görən adamdır, da bu gələcəyi görən adamdır. Bunun hamısı pulda, poysan. Bunun semişqası var, birəndə. Hə, bunun semişqası var, bunun tumu var, hə. Hə, bu fəlakəti elə gəzdirmək özü Rasxoddur başqa nəzər. Hə, düz deyil. Amma bir çox güdüyün adama nə qədər pul düşür. Düzgünlük. Hə, şirin, hesaflayırıq da. Biz burada oturmuşuq, biz bu kəllə sındırırıq. Poyda da bunu, poy deyirəm götürməyin özünüzdən. Poy götürmüşsün.
Mən peynimi xarab edirəm. Hə, bir dəqiqə, bir dəqiqə. Deməli əziz dostlar, 47463 manat 47 köpükdən rasxodu çıxırıq. Adama halal 300 manat pul qalır. 300 yedir. Qalacaq, bu səni. Yox, mənim pulum var, narahatlanma. Ama bir ne gidiyor lan? 43.000 mahta adama 3 manat. He, bəs nə gör? Ama ben gideceğim uzun kulağa. Meğer, ben insanı insanı biçer ama. Ne çür ki tam? Ne xoruz kimi turqanı düşürsün, nə yəsən, hə? Beynimi xarab eləməyin, ha. Gördünüz, burada oturmuşam. Hörməsini yeriniz, adam böyük hörməti. Mən beynimi xarab eləməyin. Mən içine girmişəm, mən onu böyük bütün söhbət. Nə riskə, yox. Eşli sən, televizorda şəmini göstərdilər. Hə, pul tutar bunu. Şəmini deyək, boy sən nə saxlar? Hə, kanalı çevirdim, boy səsindir. 5 otaqlı mənzil, düz şəhərin mərkəzində. Onun ardıca Porsche markalı gözəl bir avtomobil. Miami-yə bir nəfərli səyahət paketi və ən əsası isə 120 min manat dəyərində jackpot bizim qalibimizə təqdim olunur. Qalibimiz bizim yanımızdadır, qalibimiz ağsaqqaldır. Hal-hazırda mən bu açarları da sizə təqdim edirəm, bu avtomobilin açarları, bu şəhərdə, mərkəzdə, mənzilin açarları. Onun cibində qoyduğu lotereyanı yoxlamışdınmı? Sən... Onun cibində uduşdu lotereya qoy. 5 otaqlı ev aparıb qoymuşsan onun evinə. Düz söhbət dur, mən lotereya... Ama öz doğrusu bunu koydum, onu götürdüm. Hey, ben, ben! Kimim sen? Kimim o? Hey, neyle mi sen, sen kimim? Ay, senin ben böyle tepem. Vardır her bir yerde hürmeti, tatlı şemin şaşı felaketi. Yıksın kohumlar, kardeşler, cavınlar, kocalar, taytuşlar. Bam, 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 bam. Yine min bir olay, her mevsimde yanar da yaşar da ya da şehirde. ATV edecekti bunu size göre baksın herkes güle güle. Sohbet kızlardan yedi, Bozbaş Pictures takdim etti. Sohbet kızlardan yedi, Bozbaş Pictures takdim etti. Bozbaş Pictures təqdim edir. Mən gecəm, mən marmalam. Bəli, söhbət bizlərdən gedir. Bozbaş Pictures təqdim edir. Elad, elad, mahnı maniyyəçiyə verərsən. Ey, satılmır o. Elad, qalq, qalq, qalq. Əbrəndə, yuxarıya, qalq.